Ben adeta hayatımda demiyorlar ki hiçbir toyda olmamışam. Hayatım belə gətiribdi, genç vaxtlarımda da belki olmuşam, ama sonra devlet işleriyle məşğul olduğuma göre toy mərasimlerine gitmeye imkanım olmayıbdı. Hatta bugün size bildirmek istedim ki, benim oğlum da kızım da aile kurarken ben onlara toy edə bilmədim. Yani edə bilmədim, ona göre yok ki imkanım yoktu. Ancak benim iş şəraitim elə idi ki, ben hesab edirdim ki, onlar elə toysuz da öz ailələrini qurub xoşbaxt ola bilərlər. Və mən bugün sevinclə deyə bilərəm ki, toy onlara edə bilmədimsə, onlar gözəl ailə qurublar, mənim nəvələrim var və xoşbaxt yaşayırlar.